Həyatımızın məcburi ehtiyaclarından biri olan yuxu rejimi gündüz itirdiyimiz enerjini bərpa etmək üçün əslində olduqca vacibdir. Lakin burada söhbət düzgün yuxu rejimindən gedir. Çünki son zamanlar xüsusən gənclər arasında çox rast gəlinən yuxusuzluq problemi elə birbaşa olaraq yuxuya lazımi qədər saatların ayrılmaması ilə bağlıdır. Əlbəttə, düzgün rejim və ya yuxu saatları hamı üçün eyni deyil. Sual yaranır, bəs həmişə eşitdiyimiz insan sutkada 8 saat yatmalıdır fikri nə dərəcədə doğrudur? Ümumiyyətlə, az yaşlılar eləcə də yetkin insanların yuxu rejimi necə tənzimlənir? Gecə saat 1-dən 7-yə qədər ki yuxu saatları vacib hesab olunur, çox önəmlidir. Çünki gecə saat 2-4 arası melatonin və böyümə hormonunun sekresiyası pikədə çatır və həmin yuxu saatlarını qaçırmaq ciddi bir şəkildə inkişaf geriliyinə səbəb ola bilir. Yetkin insanlar üçün də həmin yuxu saatları yenə də melatonin sekresiyası baxımından amma böyümə inkişafına görə deyil, antioksidan təsir göstərmədiyinə görə, yaşlanma əleyhinə təsir göstərdiyinə görə və immun sistemi yüksəltdiyinə görə vacib hesab olunur.